Toz rayon Əlibəli kəndində gedən döyüşlərdə 9 avqust 2014-cü ildə qəhrəmancasına şəhid olan Fətəzadə Rüfət Nazimoğlu Ağsu rayon Padar kənd tam orta məktəbinə 2002-ci ildə 1-ci sinifə getmişdir. Fətəzadə Rüfət 2002-ci ildə Padar kənd tam orta məktəbinin 1-ci sinifinə qəbul olunmuşdur. Fətəzadə Rüfət məktəbə gəldiyi gündən öz sinif yoldaşlarından hərəkətləri ilə məktəbdə şagirdlər arasında davranmağı ilə fərqlənirdi. Belə ki, kiçik yaşlı uşaqlar arasında idman yarışlarında yarışların keçirilməsində xüsusən fərqlənirdi. Demək olar ki, Fətəlizadə Rüfət kiçik yaşlarından idman sahəsinə deməli meyl etməklə bərabər digər fənləri də yaxşı mənimsəyirdi. Fərqləndirici xüsusiyyətləri o biri yoldaşlarından bax bunlar idi. İkinci zirvəcən yaxşı oxudu. Sonra dedi ki, mən idmanla gelirdim. Mama dedi, bəs boksyor olmaq istəyirəm, idmanla məşğul olmaq istəyirəm, idman məktəbinə getmək istəyirəm. Dedim, hə, buradan yığışdıq, getdi Rusiyata, 5 il burada oxudu, qəşək də qiymətlər alıb. Getdi Rusiya, Rusiyada dedi ki, bəs oxuyurdu orada da. Belə də əlaçı laf deyə bilmərəm. Oxudu, yanından və idmanı da əldən qoymadı. 12 yaşından idmana gedib. 12 yaşından idman məktəbinə gedib. Azərbaycan bayrağını qaldı, baxır Rusiyada. Hansı idman növləri? Bokuz, bir güləş, iki növlə. Bokuz, güləş. İkisində də Azərbaycan bayrağını qaldırıb yüksəklərə. 2013-də gəldik, 2013-ün oktyabr ayında uşaq dedi ki, gedirəm mən əsgərliyə. Qabaqcadan özü gəldi. Məsələn, istəyinə? İstəyinə, bəli. Özü gördü o mübarizin verilişlərin, uşaq dedi, yox, mən vətənə qulluq eləməyə gedirəm. Mən əsgərliyə gedirəm ama, vətənə qulluq eləməyə. Uşaq özü könüllü gəldi. 2014-ün yanvarında, yanvar ayında birindən çağırışı oldu, getdi. Sandıqıyla, ayın 8-i günə varmış oldu. Bayrama düşdüyünə görə, dedilər, bəs evdə biraz qalsınlar, bayramları eləsinlər. 8-i günə aparıb Gəncəyə qoymuş oldu. Heç nə demirdi bizə, sevinirdi əsgəriyə getdiyinə görə. Deyirdim, valla yerin nətərdim. Yaxşı su axırı, hamımız yaxşı su. Bütün əsgərlərə deyirdim, ay bala, qurban olum, sən də onun içində. Bir-birinizdən müqayət olun, vətəndən də müqayət olun. Dedim, ama mənə heç vaxt deməklə ki, özündən müqayət olun, denən vətəndən müqayət olun. Mən dedi, gəlmişəm könüllüydü, yəni getdi döyüş bölgəsində oldu. Gözəl də qulluq elədi əsgərlikdə, döyüşdə, döyüşüb, ermənilərə vurub, yəni ki, yaxşı qulluq eləyib. Uşaqlı xatirələri gözəl keçib, yaxşı keçib, şiltab uşaq olub, zarafatçı, ata-ana qaydına qalan olub. Yaxşı olub, yaxşı. Bir ana kimi nə baxıb, hiss edəmiz üçün vətən sevgisi olmaz. Vətən sevgisi 15 yaşında. 15 yaşından o dedi, yox, mən vətənə qulluq edəcəm ona. 15 yaşından vətən dedi, bu bayraqlar 16 yaşından, 17 yaşından o bayraqlar Azərbaycana gəldi, uşaq idi onda. Gəldi bu bayraqları apardı, 17 yaşıydı. Bayraqları aldı apardı, bunları necə çektirib, nə qarə, mən xəbərim olmayıb. Gördüm, bu bayrağı yer, vətəni sevir. Sonra 17 yaşı oldu, yenə dedim ona, bircə bu məktəbi qutarsaydım gedərdim.
18 yaşda olardı. Daha önce boks, daim əli başlı boksuyor, uşaq idi, idman edirdi, məşq edirdi, musiqi ilə edirdi bizim məşqini. Şükür Allah Azərbaycan bayrağımızı yüksəltdi Rusiyada. Şükür, gene ona sevinirəm. İndi də sevinirəm ki, Azərbaycanın bayrağını qaldırdı. Yəni ki, qəhrəman oldu vətən yolunda. Vətənə, özü də yazıb, vətən, canım sənə fəda, özünü yazsıdır. Necə elə istəyirdi, elə də getdi. Mübarizə verilişinə baxandan sonra rəhmətli gəyin. Allah rəhmət eləsin. Yerlərində hamısı dincə yazsın, şəhidlərimiz, bütün şəhidlərimiz. Dedim ama, necədir, 6 ay qalıb məktəbimi qurtarmaqma. Necə deyirsən, mən gedirəm Azərbaycana. Dedim, bəs 6 ay məktəbim qalıb, oğlum, məktəbi qurtar sonra. Dedi, yox mama, xarş edirəm işimə, bu işimə qarışma. Vətənə qulluq eləməyə gedirəm. Bizim, dedi, bu qardaşımıza bunlar nə zülüm eləyib. Gedib, dedi, mən də onları öldürəcəm, mən də onlara zülüm eləyəcəm. Əlim vurdu, belə döş üstü olmağa möhkəm. Dedi, mən gedirəm Azərbaycana. Nə dedim, heç nə demədim. Yetişmiş uşaqdır, yəni baxma. Onun döşünə keçənməzim, o vətənə gedir də, vətən sevgisi var onun canında. Bugün biz bura Fətəlzadə Rüqvət Nazımoğlunun dediyinə görə ad günü ilə mürasibət ilə yəni, yad olunur. Biz də həmin ailələ, həmin yaşadığı anı yaşayırıq. Belə şəhidlərimiz, bizim rayonda 136 belə qəhrəman şəhidlərimiz var. Şəhidlər vətən uğrunda, torpaq uğrunda ölərsə, onlar heç vaxt həmişə yaşayır, ölmürlər xalqın və insanların o əbəd olaraq ürəyində yaşayır. Bizim də şəhidimiz, Rüfət qardaşımız doğrudan da böyüklüklə göstərərək ermənilərə öz gücünü göstərmiş, mövqələrində özünün düşmənə, yarı düşmənə öz gücünü göstərmiş və şücaətlə rəhbədə getmişdir. Allah Taladan ona rəhmət diləyirik, onun valideynlərinə səbir diləyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün axsullar şəhidlərimizlə fərəh eləyir. Fətəlzadə Rüfət Nazımoğlu, 17 fevral 1995-ci il, Axsu rayon Padar kəndində anadan olmuşdu. 9 avqust 2014-cü ildə Toğuz rayon Əlibəyli kəndində gedən döyüşlər zamanı qəhrəmancasına şəhid olmuşdur. Allah rəhmət eləsin.